Her vaxtınız xeyir olsun YouTube kanalı izleyicilerim. Sabunçu rayonu, Zabrat bir qəsəbəsində iki ev yanmayan belə dörd otaqlar saçıya çıxıb. Onlardan birini sizə təqdim edeyim. Yəni obusini təqdim etmişəm artıq YouTube kanalımda var. İndi bunu sizə təqdim edeyim. Dilim dolaşdılar. Həyat tam etdaşla döşənmişdir. Qiyməti 58 min manatdır. 2 sot torpaq sahəsində yerləşir. 8 daş kürsüdə dikilmişdir. İndi zamanı keyfiyyətli materiallardan istifadə olunub. Keçir evin içərisinə. Koridor. Aha, bu ucu mənim maraq dairəmdə oldu bu ev. Demək burada məsələ nədir? Mebelli. Qəşəng mebellər yığılıb. Yəni əşyalı satılır bu ev. Yatağı otağıdır, geri yaşadı. Sağda ikinci yatağı otağıdır. Keçirik evin mətbəxinə. Mətbəx də bu cürdür. Bu da evin zalıdır. Ev bütün əşyalarla birlikdə satılır. 58 min manata. Real alıcıya indirim olmayacaqdır. Təcili satılır. 4 otaqdan ibarətdir. Qiymət 58 min manat. Center qoşağı evin içərisində yerləşir. Yaşamayıb, yəni təzə mebellərdəmiz. Kanalından gələn müştəriyə endirim olunacaqdır. Əşyalı ev satılır.